Minimum əmək haqqının artırılması ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən noyabrın 1-nə qədər təkliflər uyğun dövlət qurumlarına təqdim olunacaq. Bərdə şəhəri səhifəsi xəbər verir ki, bu sözləri açıqlamasında Və Çağırış Milli Məclisin deputatı, iqtisadçı Alim Büqar Bayramov deyib. Onun sözlərinə görə, Nazirlik tərəfindən təqdim olunan təkliflər müvafiq dövlət qurumları, o cümlədən Maliyyə Nazirliyi və Mərkəzi İcra Hakimiyyəti orqanları tərəfindən 2025-ci ilin büdcə paketi çərçivəsində baxılıb müzakirə ediləcək. Və Bayramov bildirib ki, minimum əmək haqqının artırılması ilə bağlı qərar 2025-ci ilin əvvəlindən etibarən qüvvədə ola bilər. İlkin gözlənti ondan ibarətdir ki, növbəti ilin yanvar ayında minimum əmək haqqının artırılması ilə bağlı qərarın verilməsi mümkündür. Təbii ki, daha dəqiq tarif məhz payız müzakirələrində bəlli olacaq. Eyni zamanda minimum əmək haqqının artırılması faizi ilə bağlı hələlik müzakirələr getdiyi üçün dəqiq rəqəmin söylənilməsi və onun üzərindən müzakirələrin aparılması mümkün deyil. Bizim təklifimiz ondan ibarətdir ki, iki rəqəmli artım həyata keçirilsin. Çünki 2023-cü ildən sonra həm nominal orta aylıq əmək haqqı, həm də inflyasiya səviyyəsində iki rəqəmli artım qeydə alınıb. Əgər növbəti ilin yanvarından minimum əmək haqqı artır,